İslam 5 əməl üstündə qurulub. Namaz qılmaq, zəkat vermək, Allahın evini ziyaret etmək, Ramazan ayında oruç tutmaq və vilayətə boyun əymək. Bu vilayət biz Əhl-i Beytindir. Allah onun dördünü üzürlü hesab etdi. Amma vilayətdə üzür yoxdur. O şəxs ki kasıbdır, zəkat və həc ona vacib deyil. Xəstə olan şəxslər namazı oturaq halda qıla bilər və oruç tutmaya bilər. Amma vilayətdə sağlam və yaxud xəstə, varlı və ya kasıb fərq etməz. Gərək vilayətə itaət etsin. Bəs bundan üstünü nədir, ey ağam? Vilayət hamısından üstündür. Çünki hamısının açarıdır.